Salam dəyərli dostlar, hər birinizi xoş gördük. 8 noyabrdır bu gün. Zəfər günüdür, tarixi gündür, Azərbaycanın şanlı səhifələrindən biridir. Mən o barədə çox danışıb vaxtınızı almaq istəmirəm, çünki bu barədə döyüşçülər, müharibə görənlər, siyasətçilər, ədəbiyyat adamları, tarixçilər, yazıçılar hamısı zaten danışır, xırda detallara qədər. Amma mən 8 noyabra gələn tarixi yoldan danışmaq istəyirəm. Bu zəfər gününə çatan millətimizin şücaətindən, qüsurlarından, ənişindən, yoxşundan danışmaq istəyirəm. Müstəqillik qazanandan sonra 91-ci ildə biz artıq müstəqil olmağa doğru gedən yolda ciddi maneələrlə rastlaşdıq. Xocalı ilə getdi, Qarabağın işğalı ilə getdi, sıxıntılarla, üzüntülərlə gəlib davam elədik yola. Biz də könüllü getdi, insanlar döyüşə qatıldı. 20.000-ə yaxın itki verdik. Torpaqlarımız da həm itki verirdi, həm torpaqlarımız işğal olunurdu. Görünür dünya güclərinə sözümüz yetmirdi. Dünya gücləri ədalətsizliyə göz yumurdular və o qanlarımızın quruduğunu düşünürdük. Amma yox, içimizdə bir inam var idi ki, nə vaxtsa bu belə olmalı deyil. Həm qırılan biz, genosidə soy qırmə mərzuq qalan biz, torpaq işğalı olan biz, tarixi saxtalaşdırılan biz, həm də dünya bizə məsələn 907-ci düzəlişi qətnaməni e, verdi əleyhimizə. E, o qərarı çıxartdı. Və zaman-zaman, nə bilim, ATİMİSKİ qrupu, nə bilim, haranın hansı qrupu gəldilər, burada biznes qurdular, amma xalqın rifahına bir zərrəcə xidmət eləmədilər. Hətta hökumətin də bu yönümdə, məhz bu yönümdə olması üçün Elçibey hökumətini dəyişdilər ki, e, xalqa bir az biganə olan, xalqın sözünü eşitməyən idarəetmə olsun və bu ağır dövrdən biz keçməli olduq. Amma zaman gəldi, tarixi şərait də yetişir, zaman da dəyişir. O insanlar elə belə deyil, insanların, xalqın ruhu da narahat olur və o səbir kasasını daşan məqamı olur və zaman çatdı. Aprel döyüşlərində bir balaca e, özümüzü göstərdik, gördük ki, ilk dəfə olaraq biz bəli, qələbə çala bilərik. Biz e, qarşı tərəfə, düşmənə e, öz sözümüzü deyə bilərik e, və yenə də fasilə oldu, dünya gücləri təsir etdi ki, atəş kəsə riayət edəyək və buna da e, sakitləşmədik və sonra general paşamızın, komutanımızın Polad Təhrimovun qətlindən sonra şəhadətindən sonra insanlar artıq zamanı yetişdiyini bildi, küçələr axışdı, bütün ölkə qalxdı ayağa və döyüş istədi. Nəhayət ki, bu qətliəmal son qoyulmasını tələb elədi və müharibə başladı. Və nəhayət gəldik çatdıq 8 Noyabra. Mən 8 Noyabr ə, qələbəsinin mahiyyətini sizə danışmaq istəyirəm. Yəni, Fərqlər deyəcəm. Bunu istəyirdim ki, hamınız yadınızda saxlayasınız, dördün də yadınızda saxlayasınız və gələcək nəsillərə ötürəsiniz. Əvvəla son 100 ildə məhəllə münaqişə, dövlətlərin içində olan münaqişələrin heç biri həll olmadı ki, Qarabağ münaqişəsi həll oldu. Yəni bir ölkədə separatizm, bax görsüz Türkiyədə tez-tez E, terroristlərə qarşı mübarizə apar. E, Rusiyada özündə var, İran da var, Hindistanda var, Suriya, Lüban, e, belə deyim, İraq, Əfqanistan, burada hər zaman olur. Hətta Avropa ölkələrinin də çoxsunda olur, davamlı sürətdə olur, qarşısını ala bilmirlər. Amma Azərbaycan buna son qoydu. 8 noyabrda e, e, tə, əsaslı bir addım atdı. Sonrakı müddətdə artıq e, antiterror əməliyyatı. Ona da gələcəm. Antiterror əməliyyatı ilə bunu tamamladıq. Suverenliyimiz bərpulundu. Bu tarixi bir hadisədir. İstiqlaliyyət e, müstəqillik, daha doğrusu istiqlaliyyət, suverenlik və demokratiya. Bunun ikisini biz keçmişik. İstiqlaliyyətdə keçdik, suverenliyi də keçdik. Keçdi. Demokratiya qalıb. Bu da ardıcıl şəkildə olur. Yəni 100 ildə həll olan yeganə münaqişədir bu münaqişə. Şuan alınması Yəni bu müharibənin 44 günlük döyüşün qeyri-adiliyindən deyirəm. Şuşanın ıı, alınması, sıldırım qayalarına çıxılması dünyada bir sensasiya oldu. Ümumiyyətlə bu müharibə dron müharibəsi kimi tarixə düşdü. Tankların o qədər də yetərli olmadığını, xüsusən də Rusiyanın silahının nə qədər zəyif olduğunun göstəricisidir oldu. Şuşa dö sıldırım qayalarına çıxmaq bir əfsanə oldu. Amerikanın ıı, hərbi strategiyasına rəhbərlik edən generalların Amerika generallarının açıqlamaları var. Yəqin ki, çoxsunu görmüsünüz. Deyirlər biz belə bir şey görməmişik. Necə olur və biz çox istəyirdik gedək Şuşada o, o yerlərə baxaq, görək bu, bu nə cür əskərlərdir. Erməni əskərləri yaralananlar e, biz deyirik heç vaxt bir də Azərbaycanla vuruşmalıq, güllə vururduq, bir az yerdə çabalayırdı, sonra təzədən üstümə gəlir, üstümüzə gəlirdi. Bunlar zombidir, robotdur, nədir? bu bu güc ular hardan alır? Bax belə e, yanaşmalar var. Yəni Şuşanın özü bir əfsanədir. Şuşanın özü e, bir, nə bilim, dəhşətli bir haldır və həmin dövrdə e, pandemiya yayıldı bildiyiniz kimi, ibadətlər dayandırılmışdı. Hətta Məkkədə, Mədinədə namaz qılınmırdı. Amma Azərbaycan yeganə yer oldu ki, Şuşada, Ağdamda e, Füzulinin köhnə məscidlərində, əşğaldan azad olmuş məscidlərində döyüşçülərimiz, əsgərlərimiz azan verdi. Burada bir ilahi bir şey də var. Burada bir nəsə göylərlə bağlı nələrsə var. Allahın deməli nəzəri burdadır. Hamsa o qədər kompleks şəkildə gedirdi ki, bir sensasiya da o oldu ki, yeganə müharibədir ki, bir nəfər də fərarimiz olmadı minlənən adamlarla danışmışam, elə digər məsələlərdə də. Həm ancaq irəli atırdı. Mən hətta 0.52-nin yaşmanın döyüşçülərindən də müsahibələr almışam kanalımızda var. Onlar elə şeylər danışırdı ki, həm də bizim ilahiyatçılar gedib onlara o şəhidlik məqamını anladırdılar. Hacı Şahin, Allah rəhmət eləsin ona və digərləri onlara o şəhadət şərbətinin nə qədər şirin olduğunu aşılıyırdılar və e, hamı ancaq irəli gedirdi. O, yəni qorxunu, psixoloji hazırlıq da lazımdı axı insana. Elə əsas o lazımdır. Fiziki hazırlıq bəs eləmir. Psixoloji hazırlıq sayəsində və o dini, ilahi, mənəvi dəyərləri bilən əsgərlərimiz qabağa atıldı, önə atıldı və e, ölümdən qorxmadılar yoldaşlarını, yaralı-yaralı yoldaşlarını çıxartdılar. B Bəzi yaralılarla mən indi tez-tez qazilərləm görüşürəm. Onlar ə, danışanda deyir, "Heyf ki, şəhid ola bilmədim. Heyf ki, o Hacı Şahin məsələn, deyən yerə gedib çata bilmədim." O gün də bu barədə danışdım. Yalandan deyirlər, cəmaatın uşağını aparıb qırdırırlar filan eləyirlər. Il Biz torpaq almışıq. Yox, getməsinlər. Onlar da düşmən də gəlsin yenə ana bacılarımızın namusuna mı toxunsun, torpağımızım alsın. Bə? Bəs nə edəm? Mən getməyim, sən getmə, o getməsin. Bə, kimsə getməlidir. O o tərəfin söhbətidir. O tərəfin ilahinin o tərəzisi ilahinin sorğu sualı tərəfində doğunub bütün cavabları. Bunu, bunu gələcəkdə biz görəcəyik və yenə bir neçə dəfə demişəm. Təsəvvür edin ki, qəlbə dəyib ə mina qälpəsi deyib, ayaqlarının barmaqlarını kəsiblər, bağlayıblar. Deyir, yox, mən qayıtmalıyam döyüşə deyirlər, evə getməsin. Bu halda sən heç düzəlməli yerə bilməsan. Amma gedib ağrı kəsici bir neçə iynə vurdurub, üstündə də bir neçə ampula götürüb ki, ağrısı burun gedib neçə də nə yaralı çıxardı. Neçə də nə şəhidimizi çıxarıb, özü də şəhid olub. Yəni hələ almamış, ayağı hələ sağalmamış, ayağı hələ qanı qurumamış gedib şəhid olub. Görün belə şey heç harda olmuyor. Belə şey e, nə bilim olmayıb. Döüş gedə-gedə olar, yaralanmışsan, imkanın varsa, fiziki gücün varsa gedib e, kimsə <coughs> çəkə bilirsən, amma e, başqa formada olmuyor. E, bu böyük bir şeydir. Bu nə bilim tarixdə yazılmayan bir şeydir. Yəni Fərarinin bir dənə də fərarinin olmaması ə bu bu böyük göstəricidir və həmişə deyirəm, təsəss deyirəm ki, yeni izləyicilərimiz də eşitsin, unudunanların yaddaşında biraz da bəlkinsin. 340 min rezervdə, yəni ehtiyatda könüllü var idi. Yaralı, şəhid gəldikcə yerinə getmək 340 min 8 noyabrda, daha doğrusu 9 noyabrda təşkilatçılıq olanda, müharibə dayananda 340 min hələ gözləyirdi. Demək, bunlar hamısı döyüşə atılmaya hazır canavarlar idi, gitdər idi. Məttə ayağlandı getdi və e, həmişə deyirdi kim gedəcək döyüşə, heç kim vəcinə deyil, amma var. Hətta Tərtər -tər cinayətində e, işgəncələrə məruz qalanlardan da təzədən getdi. Başqa dam olsa tüprər hər şeyə, hətta vətənə də o cür xidmət, Aprel döyüşlərində şücaət göstərənlər, o cür e, naxələv, nanəci, binamus təzyiqlər təkkirlər, işkəncələr veriləndən sonra hamı baş götürüb bəlkə də vətəndən gedərdi. Amma onlar yenə də vətəni daha çox sevdilər. Vətən sevgisi budur. Onu o qıraqdan söz atanlar, o yalandan o trollar var, saxta imzalarla heç adını yazmağa cəsarət edəmir, gəlib döyüşçülərə iradət bildirir. Ay nə bilm, falan şey bu oldu, falan şey belə oldu. Onları boş vermək lazımdır. Şəhid analarına burdan müraciət edirəm. Şəhid anaları düzdür, adam kövrəlir, ağlayır, amma şəhidin harda olduğunu bilsəz, bəlkə sevinərsiz. Şəhid mərasimləri yas mərasimi deyil. Orda təməntərəfli çıxışlar lazımdır, orda ilahiyyat, musiqilər lazımdır, şeir lazımdır, çıxışlar lazımdır. Bu sevinçli bir gündür əslində. Bir Övladın gedib o Allahın vəd verdiyi, vəd elədiyi məqama çatmasıdır. Ana ona görə ağlayır ki, ata da ona görə ağlayır ki, əbvala hələ o şəhədlilik məqamını tam anlamadığına görə övlad itkici kimi baxır buna. İkincisi də bilir ki, dünyasını dəyişənə qədər oğlu ilə görüşə bilməyəcək. Bəzən bilirsən kimsə 10 il həbsatlandı, valideyi ağlayır ki, bir də onu görə bilməyəcəm. Artıq mən yaşdaşmışam, yaxud da kimsə uzaq bir yerdə olur. Görsən, yada düşür, ağlayır. Şahbaz e, Quliyev Kəlbəcərdə e, əsir düşəndə anası arada bir, amma bilmirdi anası, anasından müsahibə falan alanda e, yalanan demişdilər, Rusiyada güya kimlənsə dalaşıb Türkiyəyə salıblar. Elə çağlayır ki, mən öləcəm, onu görməyəcəm o ağlamaq da var. Amma şəhid anaları sadəcə, mən düşünürəm, bir daha bu dünyada, bu yaşadığı dünyada onu görə bilməyəcəyinə görə, qoxlamayacağına görə, bağrına basa bilməyəcəyinə görə ağlayır. Əgər övladı, şəhid övladı evlidirsə, əgər xüsusən də övladları varsa, bu da bir sıxıntıdır, bu da bir dərtdir ki, o uşaqlar baxırsan, uşaqlar bütün ölkə birinci şəxsdən tutmuş sonuncu şəxsə qədər hamı onlara nə istəsə birsə də o ata enerjisi, ata qayğısı əskikdir. Bu da biraz qubarlandıran adam. Amma tarix boyu belə gəlib. Xnalı quzu niyə deyirdilər türk analar qədimdən bu yana. Yəni mən bunu yetişdirən vətana qurban üçün. Mən şahid sözü düzdür bu Kərbəladan gəl. İki dəfə o o ə, sferada, o anlaşda biz şəhidlik nə olduğunu dərk eləmişik. Amma ə, Mən nə bilim, vətən qurbanları da bəlkə demək olar. Şəhid bəlkə də daha yaxşı. Çünki vətəni sevmək immandandır. Vətəni sevmək immandansa bəzən şəhidlərə dair seçkilik qoyurlar ki, Allah yolunda deyir ki, vətəni sevmək immandandırsa və bu vətən üçün canını qoyursa, düşməni qovursa, bu, bu canını vermək hər adamın işi deyil, deyir, can şirin olur. Amma bu hər şeyin atır, övladını, anasını, atasını, özünü belə arxa planatıb canını vətəni uğrunda verisə, deməli bu Allahın sevimli bəndəsidir. Boşuna nəyə görə gedir? Könüllü gedir ki, mən gedirəm xilas edim. Təbii ki, o ölməyə getmir ki, amma şəhərlik də var. Bir yola çıxırsan, onun enlişi, yoxu, dərəsi, düzü də var. Sıldrımlı qayası da var, görməkçəsi də var, uçurumu da var. Bu da odur. Və bir o vaxt 92-ci ildə bir bizlə döyüşən bir şəhid olmuşdu. Eee, Bərdədə. Bərdədən idi. E, anası ağlamırdı. Deyir, mən toya yollamamışam ki, orada getsin, avariya düşsün, yəni maşın qəzasına düşsün. Mən deyir, harasa bir yerə göndərməmişəm ki, dalaşsın, bıçaqlasınlar. Mən bilirdim, deyir. Bilirik ki, bu ölədə bilər, yaralı da ola bilər, bədənin müxtəlif yerləri kəsilədə bilər, sağlam da qala bilər. Yəni bu, bu hər şey göz önünə e, al, almaq mümkündür. Mən bir dəfə özümlə, ne, özümlə danışma xoşlanıram amma bir dəfə e, torpaq dəbə döyüşünə gedəndə e, cəmi 6 saat evdə olmadım. Atam evdə idi. Qalanlar hamısı, qadınlar, uşaqlar çıxmışdı çünki atəş altında idi. Kəndimiz Tərtər rayonu Seyidlik kənd. Atam da sər səvidə dedi biz döyüşə gedirik, qucaqladı, qoxladı, boynumdan öpdü, getdim. 6 saat əməliyyatləlik torpaq təpənə aldıq və çox yorğun şəkildə gəldik. Gördüm ki, kişi donub oturub od ot tayasının qırağında belə təlaşlı gözlərinin qabağına baxır. O gözü yol çəkən formada ə, saç daha dağılmışdı. Təsəvvür edin ki, o, o hər an o atəş səsləri də kənddə eşidilirdi bəlkə də bum biri oğulmadı deyildi. Bəlkə nə bilim, bəlkə min dənə şey fikirlərmişdi. Məni görəndə bir elə belə yük getsə də, amma qalxmağa taqəti olmadı. Artıq o özünü oğlu ölən bir ata kimi hiss edirdi. Çünki hər gün kənddən bir nəfər şəhid oldu, ikinci evər qonumdan, qonşudan, qohumdan, əqrabadan və bir gün o bizim qapıya da gələ bilər hissi hər kəsin könlünə, qəlbinə hakim kəsmişdi. Amma olmadı. Yəni mən bir tərəf nə qədər vaxtdan sonra bir 10, 15 dəqiqədən sonra dur dura bildi ayağa, qucaqladı. Hə, dedi bizin batalyon uşaqlarına soruşdu ki, yaralanan var mı? Biz şəhidzadə olan yoxdur ki, demir, yaralanan var, yüngüldü, amma ölən yoxdur. Bax bu ə, bu duyğular var. İndi şəhid valideynləri də anlayır onu. Yəni o Görsüz döyüş qutarılanda 8 Noyabrdan sonra evə gələn əskərləri analar dizin dizin sürünüb gətirdi. Çünki o dirilən oğuldular, ölməyən, yox dirilən oğullardı. Çünki hər tərəfdən e, ölüm yağan bir yerdə idilər, amma müqəddəs bir yoldaddılar. Mən neçəsini müsahibə aldım. Tərtərdən birinə də müsahibə almışdım. Dedi ki, Ağsuddan adın soyadın da dedi. O qabağıma keçməsə qəlbi məni iki böləcəkdi amma o öldü mən qaldım adını soyadını da deyir. Mən də dedim bir gün o o yeri tapıb o kəndi, kəsəyi axtarıb tapıb sənə apararam ora. Yəni ki o bir oğlunun boşuna şəhid olmadığını anlasınlar, vəfat et, etmədiyini anlasınlar. Belə. Və son bir şey dedim ki, bizim antiterror, lokal antiterror əməliyyatı da ki iradə oldu. Elə antiterror əməliyyatı var 3 saat, 4 saat ola amma tutaq ki, terrorçular yığılıb bir evə, yaxud da bir kəndə, bir nöqtəyə hər tərəfdən helikopterlər, tanklar, toplar onu darmadağın edir, 1 saatda da yox. Amma çox böyük bir ərazidə beş yerdə neçə 12 nöqtəni 23 saat 31 dəqiqəyə Həll elən ölkə olmadı ki, Azərbaycan onu elədi və burada da bir fərqli hal oldu ki, bir dənə kənar nə obyektə, nə binaya, nə mülkə, vətəndaşlara zərər dəymədi. Bu da bizim möhtəşəmliyimizdir. Bu da bizim ilahi təqvadan gələn və ki, bu enerjinin nəticəsidir. E, o enerjinin materiallaşmış bir mübarək formasıdır. Bax 8 noyabra asan gəlmədi və bu gün o uşaqlar e, böyür. Hamsı hərbi paltar geyinir, hamsı vətənpərvər halları da deyir, amma e, neqativ də olur içində. Negativ də həmişə var. Zaten kölgə mütləq olmalıdır. E, hər şey işıqlı ola bilməz, çünki kölgəsiz yer yalnız cənnətdir. E, və bu 8 Noyabrın mahiyyətini mən, mən belə anlayıram. Yadıma düşən dəyərlərdən danışdım ki, yəni görün burda edə bilə şey deyir. Burda insanların deməyi var bir ilahi əlbəttə nəsa şarələr də var. Demək ki, göylər izin verib ki, məhz bu vaxtdır, indiki vaxtdır və bir də heç vaq düşmənlər bizim torpaqlara ayaq basmayacaq. Hətta birdən də elə dünya müharibəsi olsa, ermənlər gəlib geri qaydadacaqlar. Baxır hansı ittifaqda təmsil olunuruq biz Bakında ola bilərlər. Amma bu nəksidir əslində. Gedişat onu göstərir ki, bunun əksi də ola bilər. Biz gedib İrəvanı götürə bilərik. Biz gedib Təbrizi götürə bilərik. Götürə bilərik deyəndə elə onlar özləri gəlib bizə qovuşa bilərlər. Qələbə uğurları qay həmişə çox olsun. Qoy bir də şəhid xəbər gəlməsin. O gün bir şəhid anasını çəkmişdim. O da dedi, dedi ki, analara bir də tabut qarşılamaq arzu olmura. Mən də bu arzularla sizinlə sağollaşıram. Qoy bu bayramımız mübarək olsun. Şəhid ailələri, şəhid e, ataları e, o gün biri də danışdı, dedi, bizim üçün bayram yoxdur. E, amma olmalıdır. Düzdür, onlar bayrama gəlir. Hansı şəhid atası, şəhid xanımı gəlib bayramda konsertə iştirak eləyir bayramdır. Hə, ə, amma bunlar gözü yaşlıdır. Bunlar ğm, o o adamlardan deyil. Bayraq tutub qışqırmaq, fit çalmaq, onlar o müharibəni anlamayanlardır. Bizim kimi döyüşçülər məsələn mən gedib o bayramda uzağa çəkiliş eləyə bilərəm, açıqlama ala bilərəm, orada kimlərsə oynamaq filan ə, və orada da tə, konsertlə təşkil eləyənlər gərək o milli mentalitetə sahib olanlar olsun, ona riayət edənlər olsun. Çünki şahid alələrin demək olar ki, hər biri möməndir. Və onların evi ziyarət olduğuna görə açıq başla gəzən analar artıq başlarını bağlayıblar. İlahi təqvadan hidayət yolundan qırağa çıxmaməğa çalışdılar. Artıq möminləşiblər. Və onlar ən azından bəlkə bir televizorda baxa bilərlər televiziya vasitəsilə. Orda da açıq-saçıq geyinib E, ə inad dahiyaltax mahnılar oxumasınlar. Doğrudan da vətənpərvər mahnılar oxuyub bunu nümayiş etdirmərlər. E, onda bəlkə bir rahatlıq tapdılar. Yəni e, ən birinci o zəfər günündə meydanlara çıxıb fit çalıb bayraq fırlatmaqdan qabaq gedib heç olmasa bir şəhid ailəsindən bismillah eləyib ə e, səhər birinci gedib Hansa şahid anasının əlindən öpüb sonra gedib bu bayram tədbirində iştirak eləmək olar. Mən də çalışacam belə tədbirlər olarsa canlı yayım verim, yaxud da çəkim sizlərə təqdim edim. Sağ olun, bayramınız bir daha mübarək olsun.